Yas İbrahim azadlığa çıxandan sonra bizə anlaşılmayan səbəbdən bizə münasibəti hər zaman tənqid olur. Bu bir fərddir, Natiq bəy. Bir fərdin mübarizəsidir. O fərddən görün Milli Şuranın və Xalq Cəbhəsinin tərkibində neçə nəfər var və biz o böyük mitinqləri eləyirik. Onun üçün bir fərd eləyə bilər onu. Amma indi Qiyas İbrahim bir fərd, bir yaxşı iş görüb, min fərdin, minlərlə fərdin elədiyi yaxşı iş ona görə yerə vurulmalıdır.